Axundov Qədir Mahmudoğlu, Salayev Sevda Məmmədağızı, İbadzadə Ağamehdi Seyfullahoğlu, Allahverdiyev Ruslan Kamaloğlu, Məmmədova Larisa Fərmanqızı. It will take 73,680 seconds to read the list to the end. On the 20th of January 1990, the Soviet troops killed 156 civilians to strangle Azerbaijan's fight for freedom. 744 people were wounded. 328 were crippled. The 20th of January 1990. Nə qurban gedirkən gözünü sabah dikdi şəhidlər üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər zalım ölməsin zülmləri ilə min bir böhtanı ilə min bir şəri ilə həqiqət uğrunda ölümləri ilə ölümü canına çəkdi şəhidlər o şənbə gecəsi o qətil günü Mümkünə döndərdik çox namümkünü. Xalqın qəlbindəki qorxu mülkünü o gecə dağıdıb söktü şəhidlər. İnsan olur öz hünəri ilə, millət millət olur xeyri şəri ilə, torpağın bağrına cəsədləri ilə azadlıq toxumu əkdi şəhidlər. Sinə gərib dünyanın Payızına, qışına, həmişə qərq olubdur gülçiçək yağışına, şəhidlər xiyabanı. Məmməd Əmin amalı, Əhməd Cavad şeyididir, vətəni sevənlərin əbədi and yeridir, şəhidlər xiyabanı. Məzarlar Doğma yaxın, məzarlar yan yanadır. Övladlarına ağı deyən müdrik anadır. Şəhidlər xiyabanı. Yurduma göz dikənə etirazımdır mənim. Heç zaman pozulmayan alın yazımdır mənim. Şəhidlər xiyabanı.